Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakıda Türkiyə üçün təşkil olunan yardım məntəqələrinə köhnə maşını ilə yorğan döşək aparan paytaxt sakini Sərvər Bəşirlidən yeni xəbər var. Tarix Əliyevin aparıcısı olduğu Ümid ilə gəl verilişinə dəvət olunan Sərvər Bəşirliyə avtomobil hədiyyə edilib. Aparıcı ona yeni avtomobilin alınması üçün yardım kampaniyasını başladığını deyib. Bu barədə açıqlama verən aparıcı deyib ki, bahalı maşını hədiyyə edən şəxs Rusiyalı iş adamıdır. Biz Sərvəri verilişə dəvət etdik, ona çox sağ ol dedik və nə gözəl ki, bu ürəyə sahibdir. Sərvər bizimlə danışanda məlum oldu ki, o Laçınlandır, ailəlidir, lakin 4 ildir övladı olmur. Azərbaycan xalqına müraciət etdik ki, gəlin heç olmasa VAZ-2107 də olsa alıb verək. Veriliş yayımlanan zaman Moskvada yaşayan iş adama zəng etdi ki, dedi ki, dostlarıma dedim, bir maşın alıb ona hədiyyə edək. İnşallah maşın birinci gün Sərvər bəyə təqdim ediləcək. Xatırladaq ki, ötən gün sosial şəbəkələrdə yayılan fotoda Türkiyəyə yardım əlini uzadan Sərvər Bəşirli öz köhnə, qırmızı rəngli maşını ilə çağırış məntəqəsində yorğan döşək və isti geyimlər daşıyırdı.